Rusiyanın Krasnodar vilayətinin Armavir şəhər dumasının deputatı Aleksey Vinoqradov erməni kilsəsinin ərazisinə daxil olub və Qaregin Nijdə ilə bağlı löfəni qırmızı boya ilə rəngləyib. Ermənilər isə Armavir vilayətinin yerli hakimiyyət orqanlarına deputatın cəzalandırılması ilə bağlı müraciət ediblər. Müraciətə hələ ki heç bir cavab verilməyib. Qeyd edək ki, daha əvvəl Rusiyalı fəallar bu löfənin sökülməsi tələbi ilə çıxış etmişdilər. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova da rəsmi Moskvanın nasizminin qəhrəmanlaşdırılmasının əleyhinə olduğunu bəyan etmişdi. Rusiya ictimaiyyəti də faşizmin qəhrəmanlaşdırılmasının qətiyyətlə əleyhinədir.